Son bir neçə gün ərzində koronavirus pandemiyası sürətlə artmağa başlayıb. Bu isə ondan xəbər verir ki, payız-qış ayları virusun yayılmasına münbit şərait yaradır. Məhz bu dönəmdə hər bir vətəndaş diqqətli olmalıdır. Bugünədək vaxtında və hər tərəfli düşünülmüş tədbirlər sayəsində dünyanın bir çox ölkələrinin üzləşdiyi faciəli ssenaridən xilas ola bilmişik. Azərbaycan pandemiyanın ilk və olduqca təhlükəli mərhələsini ən az sayda itki ilə başa vurmuş dövlətlər sırasındadır. Mövcud koronavirus hallarının bizim insanların fərdi məsuliyyətsizliyi ucubatından təkrar olaraq yüksəlişə doğru keçməsidir ki, hansı ki biz bu tədbirlər riayət etmədiyimiz zaman bu rəqəmlər daha da yüksələ bilər və yoluxma hallarının sayı ədədi silsilə üzrə davam edir. Ona görə də siz gördüyünüz kimi son həftədə özəlliklə də günlük olaraq yoluxma hallarının sayısı nə qədər bir fərqlə də sürətlə böyüməyə doğru gedir. İnfeksionist onu da qeyd etdi ki, yoluxma halları artmaqda davam edərsə, karantin rejiminin yenidən sərtləşdirilməsi bərpa oluna bilər. Düşünürəm ki, mövcud vəziyyətdə bu artmağa doğru gedirsə, mütləq qaydada operativ qərargah yəqin ki, düşüncəmlə, yəni bir həkim kimi bu mənim fikrimdir, monitor keçirərək təkrar olan sərt karantin rejiminin ümumiyyətlə şərtləri, karantin rejimi şərtləri təkrar gündəmə gələ bilər və o dəyərləndirilməlidir. Çünki belə bir vaxtda bizim ikinci bir şansımız olmayacaq. Yəni bunun üçün sonra gec ola bilər. Hər hansı bir addımın atılmasına asılı olmayaraq, nəticə koronavirusun Azərbaycan daxilində yoluxmasının qarşısını almaq və onu minimuma endirməkdir. Bu baxımdan əgər ehtiyac yaranarsa, gərəkirsə, sərt karantin rejiminə yenidən də keçilə bilər. Qeyd edək ki, yoluxma hallarının qarşısı alınmasa, ağır nəticələrə gətirib çıxara bilər. Xatırladaq ki, insan sağlamlığı hər şeydən önəmlidir. Odur ki, qaydalara riayət etməklə biz həm özümüzü, həm də cəmiyyəti qorumuş oluruq. Aslan Nadiroğlu, Turan Mustafayev, Baku TV.